Şemkirçay su ambarı işbazların qazanc mənbəyinə çevrilib. Bəs mühafizə polisi hara baxır? Şemkirçay su ambarının mühafizəsi necə təşkil olunur? Azərbaycanda su hövzələri və su ambarlarının təhlükəsizliyi mühafizəsi ilə bağlı kifayət qədər qanunvericilik aktları olsa da, dövlətin istifadəsində olan Şemkirçay su ambarı bir qrup işbazların biznes mənbəyinə çevrilib desək yanılmarıq. Bəli, bu əslində belədir. Bu haqda Dünyanın Səsi.az saytının etmail ünvanına Şemkir sakinləri tərəfindən video fakt göndərilib. Sakinlər qeyd edirlər ki, 2014-cü il noyabrın 15-də istifadəyə verilən Şemkirçay üzərində qurulmuş olan dəryaça bugün müxtəlif cinsli balıqlarla daha da zənginləşib. Bu su ambarının bioloji resursları hazırda bir qrup şəxs və şəxslər tərəfindən məhv edilir. Belə ki, su ambarına pulla buraxılan işbazların motorlu katerləri hər gün kütləvi sürətdə balıqları məhv etməklə özlərinə pul qazanırlar. Amma bunlara mühafizəçilər tərəfindən gözün üstə qaşın var deyən olmur. Halbuki sözü gedən su ambarının mühafizəsinin təşkili Daxili İşlər Nazirliyinin Baş Mühafizə İdarəsinin Şemkir rayonlararası mühafizə şöbəsinin üzərinə düşür. İçməli su ambarlarının təhlükəsizliyinin təmin edilməsi strateji vəzifə sayıldığından qanunvericiliyə görə su ambarlarında baş verəcək hər hansı negativ hadisəyə görə həmin ambarlara cavabdeh qurumlar qanunvericiliklə məsuliyyət daşıyırlar. Redaksiyamıza göndərilən video faktı su ambarının ərazisini müşahidə edən nəzarət kameralarına baxmaqla da sübut etmək olar. Səsləndirilən iddia ilə bağlı maraqlı tərəflərin də mövqelərini işıqlandıra bilərik.